Salam hörmətli izləyicilər, əziz dostlar. Bugün toxunacağımız məsələ Qarabağın azad olması ilə bağlıdır. Və mən nə demək istəyirəm? Əslində bu 44 günlük Qarabağ müharibəsi Azərbaycan tarixinin ən şanlı yaşadığı bir dövrdür. Çünki son 250 ildə demək olar ki, Azərbaycan torpağı xırda-xırda hissə isə Çar Rusiyası imperiyası deyək ki, onun tərəfindən sonra onun varisi olmuş Rus imperiyası Sovet Sosialist Respublikalar Birliği dönəmində bir hissəsi əlimizdən alınaraq Ermənistana, hətta demək olar ki, Gürcüstana pay kimi verilməklə onlara böyük bir dövlət yaradılmışdı. Amma olanlara, keçənlərə baxmayaraq, 92-ci ildə də Sovet imperiyası çökəndən sonra biz acı məğlubiyyətlə uğrayaraq Qarabağı itirdik. Və bunun səbəbkəri yenə, yəni başda Rus olmaqla bizim torpaqlarımız təcavüzə məruz qalaraq zəbt edildi və Ermənistanla birləşdirildi. Üstündən düz 28 il keçdikdən sonra dövlətimiz və xalqımız əlbir olaraq bu torpaqların geri qaytarılması uğrunda böyük bir mübarizə mücadiləsinə başlanıldı və sonda 44 günlük müharibə nəticəsində demək olar ki, torpaqlarımız geri qaytarıldı. Və bu müddət ərzində demək olar ki, hər zaman keçmişdə özünü bizə qarşı düşmən mövqeydə saxlayan Rusiya dövləti və onun rəhbərləri tamam fərqli bir davranışa əl atdılar. Və bu davranışın başında Rusiya dövlətinin hazırki prezidenti Vladimir Putin dururdu. O sanki demək olar ki, haradasa müəyyən bir qismdə Azərbaycan dövlətini müdafiə etmək düşüncəsi ilə yanaşaraq, o bu müharibədə Rusiya dövlətini demək olar ki, iştirakını sıfırladı. Və bu iştirakın, Rusiya dövlətinin iştirakı olmadan Azərbaycanın ordusu, dövləti və onun prezidenti birləşərək torpaqları qısa müddət kəsiyində azad etdi. Amma biz baxaq burada fərqli bir nüanslara nəyə? Mən burada Rusiya dövlətinin, Vladimir Putinin bizim yanımızda olması haqqında söylədiklərim bir mənalı qəbul edilməsin. Çünki ola bilər üzdə Rusiya dövləti bizi müdafiə etsə də, amma arxa planda yenə də Ermənistanı, daşınaq erməni xalqını, ordusunu gizli formada da olsa müdafiə edirdi. Bu müdafiənin arxasında nə gizlənirdi, qapalı sirlər nə idi? Bu bağda bir qısa araşdırma aparmışam özlüyündə və bunu açıqlamaq istəyirəm. Müharibə başlandıqdan bir neçə gün sonra Rusiya dövlətinin prezidenti Vladimir Putin tərəfindən Dağıstan Muxtar Respublikasının meri müsəlman olan mer öz vəzifəsindən kənarlaşdırıldı. Rusiyanın yaxın adamı KKB cəsusu Dağıstanda hakimiyyətə gətirildi və bununla da Rusiya öz təzyiqini müharibə dövründə bizim üzərimizdə saxlamağı qərara aldı. Və beləliklə, yadınızdadırsa, hər bizim ordumuzun hər bir uğurlu qələbəsindən bir neçə saat sonra bizim torpaqlarımıza istifadəsi qadağan olmuş raketlərdən atəş açılırdı. Bu Gəncə, misal olaraq Gəncədə, Bərdədə, Tərtərdə atılan yəni o raketlərin mahiyyətcə arxasında elə Rusiya dövlətinin ordusu dururdu və Rusiya dövlətinin hərbi komandası dururdu ki, onlar bu yolla Azərbaycan dövlətini, xalqını və hakimiyyətini qorxu təsir altında saxlamaq məqsəd idi. Və onlar çalışırdılar ki, Qarabağda baş verən prosesləri öz nəzarətlərindən çıxartmasın və bu yolla hər uğurumuzdan sonra bizə bir qanlı, qiyanlı bir zərbə vururdular.
Bu isə o deməkdir ki, arxada gizli qurulmuş planın görünməyən, demək olar ki, iceberg'in arxa bir hissəsində görünməyən bir dumanlı şişin arxasında nələrin gizləndiyini demək olar ki, ola bilsin dövlətimiz və daxili xarici siyasətimiz, əks kəşfiyyatımız bu haqda məlumatı var idi, amma açıqlanmırdı. Amma mən bunu demək istəyirəm ki, bəli, Azərbaycanın bu Abşeruna, belə deyək ki, Xaçmaza, Qəbələ rayon ərazisinə düşən raketləri demək olar ki, Rusiya dövləti tərəfindən və onun Dağıstan torpağı ərazisindən atılan raketlər idi ki, bu da çox gözəl ki, Azərbaycan dövlətinin hava hücumundan müdafiə texnologiyası bu ərazidə qurulduğu üçün həmin raketlər göydə vurulub yerə salınırdı. Və bu raketlərin yerə salınması Rusiya dövlətinin də demək olar ki, heç də xoşuna gəlmirdi. Niyə gəlmirdi? Çünki Rusiya hər vəzdə çalışırdı ki, Azərbaycanın mərkəzi olan Bakı və bu yaxın böyük şəhərlərdə dağıntılar etməklə ümumiyyətlə, xalqın arasında bir qorxu hissi yaradaraq və xalqı ayağa qaldırmaqla hakimiyyətin müharibə Qarabağ savaşından geri çəkilmə addımını atdıra bilsin. Budur məsələ və sonrakı proseslər də bir daha gözümüzün qarşısında baş verdi. Dərhal Qarabağ müharibəsindən sonra Rusiya öz sülhməramlı ordusu Qarabağa daxil etdi. Və bu da qaçılmazdı. Çünki biz dövlət olaraq, xalq olaraq Qarabağın həlli prosesini birbaşa Rusiya ilə görə bilib həll edə bilərdik. Niyə görüb həll edə bilərdik? Və buna məsəl olaraq mən deyə bilərəm ki, bu məsələdə bizim yanımızda istər Avropa dövlət və ya Amerika dövləti dursaydı, biz heç də bu məsələni istədiyimiz kimi həll edə bilməzdik. Çünki üzdə Avropa özünü dost göstərsə də, amma heç də bizə yaxın dost deyil. Onlar həmişə, hər zaman erməniləri bizdən üstün tutub və müdafiə ediblər. Və son demək olar ki, ATƏT-in elə Minsk qrupunu buna misal göstərmək olar ki, onlar 28 ildə istənilən formada, gizli təşkilatı formada Ermənistanı və erməni daşınan qüvvələrini müdafiə etmişlər. Xarakterik olaraq biz bugün Qarabağda baş verənləri sadəcə demək olar ki, öz nəzarətimizdən kənar buraxmamalıyıq, orada nəzarətimizi daha da gücləndirməliyik və beləliklə Qarabağ məsələsinin biz yekununu Rusiyanın dəstəyi ilə, Rusiyanın orada olması ilə yekunlaşdırıb sonra çatdıra bilərik.